Ədalət mollası vardı, Amulu. Amulu nə deyirdi? Deyirdi Azərbaycanın o gücü yoxdur, Qarabağı ala. Amulu, qışqırırdım məsciddən ki, şirin quyruğu ilə oynamayın ha. Hanı şirin quyruğu? Bunkerdən şirin quyruğu çölə çıxır. Ona dedi salsın onu içəriyə. Trump görürsə şirin quyruğunu darmadağın eləyəcək. Səfeh Amulu. Görürsən nə qədər indi səfeh bir duruma düşmüsən. Bax adam müsəlman qardaşlarını bax xəyanət eləyəndə, erməniyə silah verəndə, Zəncilanda qabağımızı kəsəndə, Təbrizdə əhalimizə zülm verməyin bax axırı budur. Bax görürsən, şiri soxublar bunkerə, quyruğu da çıxıb çölə. Bir şey ki, Trump onu nöqtə atışı ilə yerini bilir, prosta vurmur. Belə. Bax indi yanımızda bir dənə müsəlman dövləti yoxdur. Niyə? Xainsiz. Ağıllı olmaq lazımdır vaxtından. Amullu, dümbülü.